Fuat Poladov'un özünün ən sevdiyi obrazının hansı olduğunu bilirdiniz. Bilmirsinizsə, bu kadrlara diqqətlə baxın. Samavari alışdırıram, maşal elim qarışdırıram. Fuat Poladov'un bu obrazını sevməyinin xüsusi bir səbəbi var. Qəhrəmanın adı Xəlildir. Xəlil atasının xahişi ilə cinayəti boynuna götürür. Cəzasını çəkir, sonra da gözü kölgəli olmamaq üçün insanlardan uzaqlaşır. Fuat Poladov bu obrazı qüruruna, mərdliyinə görə sevirdi. Bu obrazın hansı filmdə olduğunu bilirsinizsə, rəydə yazın. Bu arada Fuat Poladov haqqında bu yaxınlarda Skafandrlı Adam kitabı çapdan çıxıb. Həmin kitabı əldə edərək böyük aktyoru daha da yaxından tanıya bilərsiniz. Bu cür videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.